Hörmətli tamaşaçılar, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın indicə aldığımız məlumatını diqqətinizə çatdırırıq. Belə ki, yeni növ koronavirus infeksiyasının geniş yayılmasının qarşısının alınması üzrə 21 iyun 2020-ci il tarixindən etibarən tətbiq olunan sərtləşdirilmiş tədbirlər çərçivəsində sanitar-epidemioloji vəziyyətdə stabilləşmə müşahidə edilir. Preventiv tədbirlər və vətəndaşların mövcud qaydalara əməl etməsi nəticəsində virusa yolxanların sayında azalmaya nail olunub. Hazırki sanitar-epidemioloji vəziyyətə uyğun olaraq sərt karantin rejiminin mövcud olduğu şəhər və rayonlarda eləcə də ölkə üzrə bəzi yumşalmaların tətbiqinə qərar verilib. 2020-ci il 5 avqust saat 6-dan etibarən sərtləşdirilmiş xüsusi karantin zonasına daxil olan şəhər və rayonlarda şəxslərin yaşayış yerini və olduğu yeri SMS icazə xidməti vasitəsilə icazə EGOVAZ portalı vasitəsilə tərk etməsi sistemi ləğv olunur. Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən karantin rejiminin tələblərinə uyğun müəyyən edilən qaydalar çərçivəsində ölkə üzrə çimərliklərin istifadəsinə icazə verilir. COVID-19 infeksiyasına yoluxma dinamikası nəzərə alınmaqla 2020-ci il 31 avqust saat 00:00-ədək sərtləşdirilmiş xüsusi karantin rejimi aşağıdakı şəhər və rayonlarda tətbiq olunacaq. Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərləri və Abşeron, Bərdə, Göranboy, Göygöl, Xaçmaz, Salyan rayonları. Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayonda aşağıdakı məhdudiyyətlər qüvvədədir. Həftə sonları qeyd olunan tarixlərdə bütün ictimai nəqliyyatın hərəkəti 8 avqust saat 00-dan 10 avqust saat 6-yədək, 15 avqust saat 00-dan 17 avqust saat 6-yədək, 22 avqust saat 00-dan 24 avqust saat 6-yədək, 29 avqust saat 00-dan 31 avqust saat 6-yədək. Nəzdindəki ərzaq mağazaları və apteklər istisna olmaqla iri ticarət mərkəzləri və molların fəaliyyəti, ictimai yaşa obyektlərində müştərilərə yerində xidmətlər, muzey və sərgi zallarının fəaliyyəti, bütün təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin fəaliyyəti, istisnalar, imtihan, müsabiqə, müsahibələr və müxtəlif arayış və sənədlərin verilməsi ilə bağlı vətəndaş müraciətlərinin qəbulu istisna olmaqla, açıq havada idman yarışlarının və oyunları da daxil olmaqla bütün kütləvi tədbirlər, o cümlədən mədəni idman tədbirlərinin keçirilməsinin dayandırılması, eyni zamanda Azərbaycan Respublikası Nazirlər Kabinetinin 19 iyun 2020-ci il tarixli qərarı ilə fəaliyyətinə icazə verilən və qadağan edilən iş və xidmət sahələrinə dair qaydalar qüvvədə qalır. 2020-ci il 31 avqust saat 00-ədək ölkə üzrə tətbiq olunan xüsusi karantin rejimi çərçivəsində aşağıdakı məhdudiyyətlər qüvvədədir. Ölkə ərazisinə yerüstü və hava nəqliyyatı yolu ilə giriş-çıxışın dayandırılması, xüsusi və charter reysləri istisna olmaqla, xüsusi təyinatlı o cümlədən təcili tibbi yardım, qəza, bərpa, xilas edici, habelə yükdaşıyan avtomobillərin hərəkəti istisna olmaqla sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu şəhər və rayonlara giriş, çıxış və ölkənin digər şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımalarının dayandırılması, Naxçıvan Muxtar Respublikası istisna olmaqla. Asan xidmət və dost xidmət mərkəzləri istisna olmaqla digər dövlət orqanlarında vətəndaşların yerində, qrup və fərdi qaydada qəbulunun dayandırılması, tədbirlərin təşkili üzrə xidmətlərin o cümlədən bu sahədə müştərinin evində və ya digər məkanlarda ad günləri, toy, nişan və bu kimi mərasimlərin təşkilinin qadağan olunması, iri ticarət mərkəzlərinin və molların nəzdində olan uşaq və digər əyləncə mərkəzləri, kinoteatrlar, ictimai yaşa məkanlarının fəaliyyətinin dayandırılması, əyləncə məkanları, o cümlədən uşaq əyləncə məkanlarının bulvar və parkların ərazisindəki daxil olmaqla fəaliyyətinin dayandırılması, idman sağlamlıq bərpa üzrə xidmətlərin dayandırılması, bu sahədə tibbi xidmətlər istisna olmaqla, mədəniyyət obyektləri, eləcə də kinoteatrların, teatrların, idman zallarının fəaliyyətinin dayandırılması, dəfn mərasimləri istisna olmaqla dini ritual xidmətləri, eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin təşkili və keçirilməsinin qadağan olunması, toy məclislərinin təşkilinin qadağan olunması, bütün təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin fəaliyyəti, imtahan, müsabiqə, müsahibələr və müxtəlif arayış və sənədlərin verilməsi ilə bağlı vətəndaş müraciətlərinin qəbulu istisna olmaqla, ictimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda, parklarda və digər yerlərdə şəxslərin 5 nəfərdən artıq qruplarda cəmləşməsinin qadağan olunması,
Bütün kütləvi tədbirlər, o cümlədən mədəni idman tədbirlərinin keçirilməsinin dayandırılması, ictimai yaşayış obyektlərində qəlyan avadanlıqlarından istifadənin qadağan olunması, tibb müəssisələrində müalicə alan şəxslərin xəstə yaxınları tərəfindən ziyarətinin qadağan edilməsi, masaj və hamam xidmətlərinin göstərilməsi, virusa yoluxanların sayının azaldılması, özünüzü və yaxınlarınızı virusa yoluxmadan maksimum qorumaq üçün mövcud preventiv tədbirlərin şərtlərinə əməl etməyə, tibbi profilaktik qaydalara riayət etməyə, ictimai yerlərdə 5 nəfərdən artıq qruplarda cəmləşməməyə, sosial məsafəni saxlamağa və qoruyucu maskalardan istifadəyə çağırılır.